Salam, hər vaxtınız xeyir olsun dəyərli kanal izləyicilərimiz. Bu gün sizlərə Masazı qəsəbəsində, Masazırın girişində, Araz marketə yaxın, şəxsi sahibindən satışa çıxmış 6 otaqlı həyət evin təqdim edirik dəyərli izləyicilər. Görürsünüz kimi evimizin xarici görünüşüdür. Evimiz ümumi 4 sot yarım torpaqda tikilib, sənədi kupçudur. Tam mülkiyyətli ev əsas prospekt yolun yaxınlığında yerləşir. Baxın, belə bir geniş həyət yanı sahəsi var. Həyətində gördüyünüz kimi naves yığılıbdır. Çox gözəl, geniş Həqiqətən sahəsi var həyətinin. 9-10 maşın tam rahat şəkildə yerləşir burada gördüyünüz kimi dekorativ ağaclar üçün yer nəzərdə tutulub. Hörmətli izləyicilər, baxın, həqiqətən çox gözəl, geniş həyətinin sahəsi var. Evimiz 3 mərtəbədən ibarətdir. Hörmətli izləyicilər, birinci mərtəbədə yerləşir köməkçi otaqlardır. Ev manalı betonla tikilib, evin qiymətini də sizin nəzərinizə çatdıraq. Evimiz 155.000 manatla satışa çıxıbdır. Real alıcıya da qiymətdə endirim olacaq. Yenə nəzərinizə çatdırmaq üçün evimiz təcili satılıqdır, dəyərli izzətlər. Baxın, burada həqiqətən geniş həyəcan sahəsi var. Burada gördüyünüz kimi üzüm çardağıdır. Qarşı tərəfdə evin piləkanının altında texniki otaq üçün yer nəzərdə tutulub, ordadadır, kombi aparatordadır. Yenə də evin xarici görünüşünü sizə təqdim edirik, hörmətli izzətlər. İndisə vaxt itirmədən keçək evin daxili nəsilləri tanış edək bunu bizləyə bilərsiniz. Gördüyünüz kimi burada 1-ci mərtəbənin girişidir. Dəyərlizəzər, qapısı bağlı olduğu üçün ora çəkiliş edə bilmirik. Evin giriş piləkanı da ağlaydaşlar üzlənilibdi. Yenidən nəzərinizə çatdıraq ki, evimiz mərtəbələsi manolit betondur, tam cüt daşla tikilibdi. Şəxsi özü üçün tikilən evdir. Dəyərlizəzər, gördüyünüz kimi evin dəhlizinin girişidir bu. Döşəməsi istıq polla yığılıb. Baxın, belə bir dəhlizi var. 2-ci mərtəbəyə qalxan piləkandır, piləkan mişal materialından yığılıb, qısqa ağacından yığılıbdır. Qaş tərəfdə 1-ci mərtəbəyə məxsus yataq otağıdır. Burada mətbəxidir. Və burada yataq otağıdır. Burada qonaq otağıdır. Və dəhlizin girişindən solda 1-ci mərtəbəyə məxsus hamam otağı, ayaq üstü də ilk öncə hamam otağı ilə sizləri tanış edək. Baxın, hamamın tam döşəməsi istiforla işte, yığılıb. Gördüyünüz kimi geniş bir hamam otağı var və birinci mərtəbəyə məxsus burada ayaq yolu sürülüb. Baxın. İ, e, şəxsi özü üçün tikilib dərizəzələr. Burda gördüyünüz kimi mətbəxdir, ölçüləri kifayət qədər genişdir, mətbəxinin tavanıdır bu. Belə məsələlə evin qiymətini yenə də sizin nəzərinizə çatdıraq. Evimiz 155 min manatla satışa çıxıb. Uyğun alıcıya da qiymətdə endirim olacaq. Bu isə birinci mərtəbəyə məxsus. Yataq otağıdır, baxın, evin radiatorları üstündədir hal-hazırda. Nəzərə çatdıraq ki, evimiz birinci mərtəbədən sonra da monolit betondur, hətta 2-ci və 3-cü mərtəbənmə varsa da monolit betondandır. Qısa bu burda hörmətli əzizlər, qonaq otağıdır. Baxın. Ölçüləri kifayət qədər genişdir qonaq otağının. Tamamdır bu. Yerləşdiyi ərazidə çox əlverişli ərazidədir. Əsas prospekt yolun yaxınlığında düz məhsazının girişindədir dəyərliz əzizlər. Maşrutla evin məsafəsi 20 metr məsafədə yerləşir. Baxın. Ölçüsü də kifayət qədər genişdir. Evə istəsəniz ipoteka krediti ilə də ala bilərsiz. Da burda gördüyünüz kimi pilləkən altında da əlavə bir də nəzərdə tutulub ki, istəsaz burada artq qəşərlərinizi yığmaq üçün krolovka kimi də istifadə edə bilərsiniz də əziz əzizlər. Və burada da gördüyünüz kimi koridorda raniya fırları da quraşdırılıbdı. 1-ci və 2-ci mərtəbənin işıq lövhələridir. Hörmətli izləyicilər, indi isə qalxaq 2-ci mərtəbəyə otaqlarla tanış olaq. Dərliz azizlər, gördüyünüz kimi ikinci mərtəbədə qarşı tərəfdə burda hamam otağıdır və burda yataq otağımız yerləşir. Yenə burda bir yataq otağıdır. Burda isə növbəti bir yataq otağıdır və burda isə yenə bir yataq otağımızdır. İlk öncə burdakı yataq otağını sizlərə təqdim edək. Baxın, həqiqətən çox gözəl, çox əlverişli yerdə yerləşir, ölçüləri də kifayət qədər genişdir. Evin hər bir otağına da günəş şüası tam rahatlıq dağıdır, heç bir mane otaqların qarşısını kəsmir. Bu isə bizim növbəti ikinci mərtəbədə yerləşən ikinci yataq otağımızdır. Baxın. Otağın ölçüləri də kifayət qədər genişdir. Otağın tavanıdır bu. Görürsünüz kimi evin hər bir otağına da günəş şüası tam rahatlıq dağıdır də burada növbətə yataq otağımızdır. bizə ikinci mərtəbəyə məxsus. Hamam otağıdır, göz üçün hamam otağı. Ölçüləri kifayət qədər genişdir. Aksessuarları quraşdırılıbdır. Döşəməsi istiliklə yığılıb. Hörmətli izləyicilər, burada isə ikinci mərtəbəyə məxsus dördündür yataq otağımızdır. Baxın, həqiqətən evin otaqları işıqlıdır. Tam keyfiyyətlə tikilmiş bir evdir qarşı tərəfdən burdonda vaxtona çıxış qapısıdır və burdan gördüyünüz kimi tavandan da qama çıxış üçün qapı nəzərdə tutulub. Yenə də evin qiymətini sizin nəzərinizə çatdıraq. Evimiz 155 min manatdan satışa çıxıbdır. Real alıcıya qiymətdə endirim olacaq. Telefon nömrəmizi xatırladaq. 070 560 4840. Bəhram Əhmədov dedi. İzlədiyiniz üçün təşəkkür edirəm.